Sonra ən önəmli məsələlərdən biri bizim istifadə etmədiyimiz, istehlak etmədiyimiz və hələ ki ixrac etmədiyimiz çoxlu elektrik enerjimiz var. Hələ ki söhbət mövcud olan təqribən 2 gigavat elektrik enerjisinin istehsalından gedir. Azərbaycanın yerləşdiyi daha geniş regionda biz hər hansı növ enerji mənbələrinin idxalından asılılığı olmayan yeganə ölkəyik. Biz özümüzü neft, qaz, neft məhsulları, neft kimya məhsulları, elektrik enerjisi ilə təmin edirik və indicə qeyd etdiklərimin hamısını ixrac edirik. Beləliklə, bir çox ölkələr üçün çox faydalı olacaq artan ixracla yanaşı bizim hədəfimiz məhz budur. Bugün yeri gəlmişkən biz təbii qazı boru kəmərləri ilə 16 ölkəyə ixrac edirik və qazın boru kəmərləri ilə təchizatı nöqteyi nəzərindən dünyada birinci yerdəyik. Lakin bununla yanaşı biz süni intellekt və rəqəmsal transformasiya sahəsində tərəfdaşlarımızın olması üçün Amerika və digər ölkələrdən olan aparıcı şirkətləri cəlb etmək məqsədi ilə bizim buradakı enerji potensialımızdan istifadə etmək istəyirik. Qazıntı yanacağına gəldikdə, hansı ki müəyyən siyasi gündəmə görə uzun illər ərzində ayrı seçkiliyə məruz qalmışdır. Biz şadıq ki, hər bir digər sahədə olduğu kimi Prezident Trump'ın siyasəti realist ssenariyə söykənir. Populizmdən çox uzaqdır və real vəziyyətə əsaslanır. Dünya qazıntı yanacağı olmadan yaşaya bilməz və qazıntı yanacağı ehtiyatları zəngin olan ölkələr buna görə günahlandırılmamalıdır.